Niye susunlar bu adamlar? Halkın derdini demirler. Bunun kısa cevabını desem, susmasalar, halkın derdini deseler, o aldıkları imtiyazları almayacaklar, mahrum olacaklar. Çünkü bunların hele iştahları o kadar çoktu ki, siz deyirsiniz ki alıplar her şeyi, desinler indi. Hayır, her şeyi yaydın ki almayıplar. Çünkü bunların oğul uşaqları var, işe yerleştirmeleri var. Ondan sonra bu hükümetin orden medalları bitmir. Onların hepsini almak istiyorlar. İştahları çoktu. O yüzden de susurlar bir. İkincisi, bunun ikinci cevabı da var. Bu artık insanın menevi keyfiyyatına bağlıdır. O insanların menevi keyfiyyatlarına bağlıdır. Yani bu uşaqlıktan, gençlikten formalaşan bir keyfiyyatdır, insani keyfiyyatdır. Ziyalılık deyirik biz. Ziyalılık oxumaq deyil, diplom deyil, şair olmaq deyil, ondan sonra rəssam olmaq deyil. Ziyalılık könül keyfiyyatıdır, ruh keyfiyyatıdır. Ziyalı olmaq için çok büyük ağıllı, alim olmağa da ehtiyac yoktur. Sadece vicdanlı olmaq lazımdır ve xalqını, cəmiyyətini sevmək lazımdır. Bu insanların bir çoxunda, belə deyək, əksəriyyətində bu keyfiyyətlər yoxdur. Çünki gençlikten bunlar düşünüblər, öz yollarını seçiblər ki, ben her şeyi öz kariyerama, öz hayatıma kurban vereceğim. Xalqı belə lazım olsa kurban vereceğim. Onların bazılarının, mən tanıdıqlarımın ifadəsi var. Bir çoxu o ifadəni işlədir. Rus dilində deyirlər o ifadəni, sizə deyir. Həm də həm deyirlər, həm də göstərirlər. Deyirlər ki, belə. Nada laktiya mi probivatsa? Belə ifadə var. Yəni, vura-vura herkesi keçmək lazımdır. Vuranda da insanları həlak eləyə bilərsən, ayaq altında qala bilər insanlar. Bunlar onu düşünmür. Daha doğrusu, düşünürlər bir çoxu, düşünə-düşünə eləyirlər. Bir kısmının da, mən sizə açıq deyim, Azərbaycan xalqına nifrəti var. Bu adamlar ziyalı deyil. Ona göre de onların bütün hayatı, bütün faaliyetleri kendi kariyeralarıyla bağlı, ailesinin uşaqlarının, nevelerinin, neticelerinin kariyeralarının bağlı faaliyetlerdir. Onlardan da hiçbir şey gözlemleyin.